Şəxsi həyatına bağlı nə dəyişikliklər var, nə gözləyir bizi? O haqda bəlkə bu dəfə danışmayalım. Çünki bir başım ağrıyır. O qədər saytda xəbərlər yazılır. Artıq jurnalistləri yığmıram. Çünki əslində cəmaata artıq maraqsızdır. Yəni, hər kəsin onun özünə məxsus, özünün şəxsi həyatı olur. Ailəsi olur, sevdiyi dostu olur, sevgilisi olur, nişanlısı olur, həyat yoldaşı olur. Bu, hər kəsin həyatında var. Yəni, məncə artıq bilirlər. Bunu yenidən mənim deməyəmə məncə lazım deyil. Deyirlər toy olacaq. Yox, yox, hələ yox. Günay xanım, gəldiyinizə görə minnətdarım bildirmək istəyirəm. Çox sağ olun, uğurlu olsun inşallah verilişinizə. Mənə xoşdur, sizin verilişinizə hər zaman sevə-sevə gəlirəm. Çünki sizin özünüzü çox istəyirəm. Çox sağ olun, Günay. Bütün əziyyətli keçən operatorlara, kamera yuxarıda oturu əyləşənlərə hər kəsə təşəkkür edirəm. Əziyyət keçən hər kəsə sağ olsun. Çox sağ olun, biz isə uğurlar arzulayırıq. Hər şey həyatınız istədiyiniz kimi olsun, ürəyiniz istədiyiniz kimi olsun. Sizin həyatınız yaşayırsınız, inşallah. Hər şeydən öncə can sağlığı, ondan sonra hər şey düzəlir, hər şeyə çarə var.